Azərbaycan müxalifəti bu il ölkədə prezident seçkisini boykot etməyəcək. Müsavat Partiyası Başqanının müşaviri Mustafa Hacılı bəyan edib ki, əgər hansısa əngəl çıxarsa, onlar seçkiyə B variantı ilə gedəcəklər. Prezident seçkisi ilə bağlı hazırlıqlara yanvar ayından start verdiklerini bildirən müsavat rəsmisinin sözlərinə görə, Rüstəm İbrahimbəyovun və İsa Qəmbərin Milli Şurada olması və alternativ namizəd kimi çıxışları müxalifətin seçkidəki qələbəsinə mane olmur. İləri sürmədən Müsəvvərin Bəyvənin namizətini müdafiə edirik. Qərar icra olunması üçün ən çox təhlükəsi də yəqin ki, Cavad Partiyası göstərəcək. Biz seçkilərə lap əvvəldən başlamışıq hazırlaşmağa. Mən inanıram ki, Müsəvvərin Bəyvənin namizət qeydə alınacaqdır və B variantına da elə deyək ki, hazırıq. Əgər Müsəvvərin Bəyvənin namizətliyi qeydə alınmazsa və yaxud da elə İsa Qəmbərin də namizətliyi qeydə alınmazsa, seçkilərin boykot olunmasının tərəfdarı deyil. Biz istənilən halda seçkidə iştirak etmək tərəfdarıyıq. Keçiriləcək prezident seçkisində istənilən şəxsin namizədliyinin irəli sürülməsinə icazə var deyən hakim Yeni Azərbaycan Partiyası icra katibinin müavini Mübariz Qurbanlı isə bəyan elədi ki, müxalifət A, B, C kimi variantlarla ancaq özünə avantaj qazanmaq istəyir. Millət vəkilinin sözlərinə əsasən onlar seçkiyə məqsədli şəkildə qatılmamazlıq edə bilər ki, bu da onların öz uğursuzluqlarına bələd olmaları ilə bağlıdır. Onların iştirak etməməsi heç kim tərəfindən boykot sayılmayacaq və sayıla da bilməz. Çünki cəmiyyət yalnız və yalnız radikallardan ibarət deyil. Ona görə də onların hansı planla hərəkət edəcəyi bizi o qədər də narahat eləmir və açıq deyim ki, o qədər də maraqlandırmır. A variantı olacaq, B variantı, C variantı, özləri bilsinlər bunu. Hansı variantla istəyirlər iştirak eləsinlər və onlar mən varamsa bu dünya var prinsipi ilə iddialarını ortaya qoymasınlar. Bundan əlavə hakim partiya rəsmisi qeyd elədi ki, keçirdiyi qurultay zamanı Yeni Azərbaycan Partiyası öz sədrinin növbəti dönəm üçün liderliyini irəli sürüb və bu seçkidə 600 minlik komanda ilə gedir. Bizim digər bir seçki hazırlıq məsələmiz partiyamızın təşviqat və təbliğat məsələləri üzrə təlimatlarının və müvafiq sənədlərinin hazırlanmasıdır. Bunlar da faktiki olaraq hazırdır və mən hesab edirəm ki, Yeni Azərbaycan Partiyası oktyabr ayında keçiriləcək prezident seçkilərinə tam hazır vəziyyətdədir. Danılmaz faktdır ki, ölkə rəhbəri olmaq bir çox insanın arzusudur. Amma o posta sahib olub onu lazımınca idarə etmək hamının bacaracağı iş deyil. Payızda kimin qələbə qazanacağından asılı olmayaraq Azərbaycan üçün xeyirli və həqiqətən də vətənin uğruna çalışan şəxsin qələbəsi arzu olunandı. Aynur Aysim qızı, Nicat Etibar, Vizyon TV.